Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi ən elitli yerlərdən biri. Düz Binə çörək zavodunun yanında. Səhər-səhər durdun, getdin isti çörəyi aldın, yedin, getdin işə. Yəni o qədər yol yaxın. Köməkçi asfaltın 30-40 metrində. Bir dənə hardasa həyəti var 2 sota yaxın, 4 otaqlı. Prosta həyət bir balaca uzun soxdu deyə balaca görünür. Kombi xətlərinin yeri gördüyünüz kimi hamısı qaydasındadır. Podvalın girişi burada. Pəncərələrin reşotkalarını yığılır. Kürsülü də 2, 3, 4, 5, 6, 7 daha kürsülüdür. Daxil olan kimi birinci və dəhlizdir. Evin digər hissəsini isə Huri xanım təqdim edir. Hər vaxtınız xeyir olsun əzizlərli izləyicilər. Həmkarım sizə aşağını təqdim etdi. Elə isə keçək dəhlizimizə daxil olarkən belə bir yataq otağımız. Evimiz təmirə girildiyi üçün onu qeyd etmək istəyirəm. Gözəl bir mətbəximiz. Evimizdə bütün istilik sistemləri də hazırdır. Gördüyünüz kimi zəhmət olmasa buranı da çəkərsiniz. Hər bir otaqda istilik sistemləri hazırdır. Yenə digər bir otaq sizə göstərim. Belə bir yataq otağı. Sanitar qovşağı. Belə bir yataq otağı. Daha sonra sizə mən möhtəşəm, geniş bir qonaq otağı təqdim edim. Bu evin qiyməti nə az, nə çox, cəm cümlətanı 55 minədir. Əziz dəyərli izləyicilər, siz də bu evi əldə etmək istəyirsinizsə, aşağıda səhifədə qeyd olunan nömrələrlə əlaqə saxlayıb təkcə şəxsi vəsiqənizlə bizim ofisimizə yaxınlaşırsınız və gözəl bir evi əldə edirsiniz.